Assalamu aleyke ya rahmetallahil vasa. Salam olsun sana ey Allah'ın geniş rahmeti. Ey Hüseyin ibn Ali. Ey ümmetin nicat kapısı. Allah'ın salamı olsun. Sarallah olan İmam Hüseyin'e. Yani Allah kanı adlanan İmam Hüseyin aleyhisselam'a. İmam Hüseyin aleyhisselam Allah kanı adlanır. Yani İmam Hüseyin aleyhisselamın kanının sahibi Mutaal Allah'ın özüdür. Yani İmam Hüseyin aleyhisselam bir hayat yaşadı. Hayatının her sahasında. Ferdi, siyasi, içtimai, iktisadi. Hayatının her sahasından tevhid yağdı. Müvehhidlik yağdı. Tek Allahlılık yağdı. Yani İmam Hüseyin aleyhisselam Allah'tan başkasına bende olmadı. Ve öz şehadetiyle, öz balalarının şehadetiyle bunu subut etti ki, ben Allah'tan başkasına bende değilim. Bizler ki imtihan olunmak için bu dünyaya gelmişik ve elə məhz buna göre de bizlere İmam Hüseyin aleyhisselam numune çekilir ve İmam Hüseyin aleyhisselam hayatımızın amba anında bize sifariş olunur. Mesela namaz kılmak için mühürden istifade ederiz. Görsen İmam Hüseyin aleyhisselamın mühürüne secde etmek müstehabdir, faziletlidir. Su içerken İmam Hüseyin aleyhisselamı yad etmek, ziyaretine gitmeyin o kadar fazileti, İmam Hüseyin aleyhisselama göz yaşı tökmek insanın günahlarını bağışlandırar. Bir sözle İmam Hüseyin aleyhisselamın sifarişi ki bu kadar bizlere olunur. İmam Hüseyin aleyhisselam Allah'ın o beğendiği bende formulasıdır. Allah bizler de hele görmek istiyor. Mesela görsen Kadir gecesidir. Biz oturmuşuq, dua okuyuruq, Kur'an okuyuruq. Emellerin içine bakanda görürsen bir tane de emel var. Kalkıp İmam Hüseyin aleyhisselama salam vermek. Ki açık havada çıxasan deyirsən, Esselamu aleyke ya Ebu Abdillahil Hüseyin. Allah'ın salamı olsun sana. Niye? Allah bununla bize, din yiyesi bununla bize gösterir ki, siz ki mənə bəndəçilik iddiasındasınız. Namaz kılırsınız, Kur'an okuyursunuz, müstəhəbbi namazlar kılırsınız. Ama dur bir dənə salam verməklə İmam Hüseyin aleyhisselama, bax gör mən hansı bəndəçilik formulasını bəyənirəm. Mən bu bəndəçilik formulasını bəyənirəm. Yəni din yiyəsi bununla bizə göstərir ki, baxın bu qapında tərbiyə olunmuş, bu qapının ali məzunlarından biri İmam Hüseyin aleyhisselamdır və Allahın bəyəndiyi bəndəçilik formulasıdır. Hansı bəndəçilik formulasıdır mənim bəyəndiyim bəndəçilik? Məndən başqasına bəndə olmayan Hüseyin ibn Əli və mənə bəndəçilik yolunda hər şeyindən keçən. Budur ki, mənə ki deyirlər, dur Hüseyin ibn Əliyə salam ver Qədir gecəsində, bayram axşamlarında və yaxud buradan dur İmam Hüseyin aleyhisselamın ziyarətinə get. Sonda gedirəm, salam verirəm və nə görürəm? Gördüyüm tablo budur. Allaha bəndəçilik yolunda sonu baş bədəndən ayrılıb, bir oğlu 6 aylıq körpəsi sinəsi üstündə və Əli Əkbəri doğranmış şəkildə ayağı altında dəfn olunan bir ağa görürəm. Bir tablo görürəm, bəndəçilik tablosu görürəm. Yəni bəndəçiliyin sonucu bu olsa belə. Və bura qədər davam eləyəcəksən bəndəçilikdə.